Rusiya-Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Ukrayna münaqişəsinin sülh yolu ilə nizamlanması ilə bağlı təklifini qəbul edib. Bunu Rusiya Prezidenti Vladimir Putin Kazanda baş tutan BRICS 2024 samitinin yekunlarına dair mətbuat konferansında bildirib. Onun sözlərinə görə Moskva Ərdoğanın təklifini qəbul edib, Kiyev isə təklifdən imtina edib. Putin bildirib ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın nümayəndəsi bir neçə gün əvvəl Ukrayna ilə bağlı yeni ideyaların nəzərdən keçirilməsini təklif edib. Lakin Kiyev bundan imtina edib. Putin Erdoğan'a 2022-ci ildə Ukrayna ilə danışıqlar üçün platforma təqdim etdiyinə görə təşəkkür edib. Ukrayna ilə danışıqlara gəlincə, mən bu barədə artıq dəfələrlə danışmışam. Biz Türkiyə Prezidenti Cənab Rəcəb Tayyib Erdoğan'a minnətdarıq ki, o vaxtı ilə bizə Ukrayna nümayəndə heyəti ilə danışıqlar üçün platforma təqdim edib. Bu danışıqlar prosesi zamanı 2022-ci ilin sonunda biz mümkün sənəd, sülh sazişi layihəsi ilə çıxış etdik. Ukrayna nümayəndə heyəti bunu parafladı, yəni hər şey onları qani edirdi. Sonrasa sadəcə imtina etdilər deyə Putin əlavə edib.